Ну, если Армения будет пытаться сегодня делать какие-то демарши, в том числе и поднимать... Ermənistanın demarş cəhdi və ya BMT-nin Təhlükəsizlik Şurasında hər hansı məsələni qaldırmağa çalışması küskün məğlubun hayqırtısından başqa bir şey deyil. Uduzmusansa cığallıq etmə. Sadəcə bir kənara çəkil. Paşinyanın pragmatik mövqedə dayanacağı və ya erməni lobbisinin təhriki ilə cığallıq edib etməyəcəyi kiməsə maraqlı deyil. Qatar artıq gedib. Tarixin küləyi Azərbaycan tərəfə əsir. Ölkəniz istər geosiyasi, istərsə də hərbi cəhətdən öz ərazi bütövlüyünü bərpa edib. Həm de yuri, həm de defakto. Qarabağ artıq əbədi olarak Azərbaycandır. Bu həqiqətin ətrafında mübahisə etmək və ya onu başqa məqamlarla müqayisələndirmək mənasızdır. İstənilən qüvvənin vəziyyəti dəyişmək cəhdləri nəticə verməyəcək. Azərbaycanın uğurlarını alqışlayırıq. Ümid edirik ki, istər xalqlarımız, istərsə də ölkələrimizin başçıları arasındakı mövcud yaxşı münasibətlər daha da inkişaf edəcək. Əməkdaşlığın müttəfiqlik bəyannaməsinin müddəalarına uyğun şəkildə həyata keçiriləcəyinə inanıram. Həmin baza sənədində Rusiya Azərbaycanın suverenliyi və ərazi bütövlüyünü tanıdığını təsdiqləyib. Ölkəmiz bu məsələdə konstruktiv mövqe tutub. Qarşıda isə bizi Cənubi Qafqazda Fransa və Birləşmiş Ştatlar kimi qüvvələrin olmamasına istiqamətlənən məhsuldar fəaliyyət gözləyir. Мы будем совместно противодействовать общим вызовам и угрозам.